Şəki-Oğuz magistral yolunun Şəkinin aşağı Küngüt kəndindən keçən hissəsində ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, 58 yaşlı Vahabov əskər Əfkər oğlunun idarə etdiyi traktorla Əhmədov sahib Məmməd oğlunun idarə etdiyi Ford markalı avtomobil toqquşub. Hadisə nəticəsində traktorun sürücüsü əskər Vahabov aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.